Baş Dövlət Yol Polisi İdarəsində əməkdaşları Respublika ərazisində maarifləndirmə işlərini davam etdirir. Tədbirlər çərçivəsində həm sürücülər, həm piyadalarla söhbətlər aparılır, qaydalar izah olunur. Tədbirlər zamanı piyadalar, velosipedçilər və moped sürücüləri də diqqətdə saxlanılır. Maarifləndirici aksiyalar zamanı məktəblilər də unudulmayıb. Yol hərəkəti qaydalarının təbliği istiqamətində aparılan işlər zamanı az yaşlıların və yeniyetmələrin bu istiqamətdə inkişafı nəzərə alınır.